gündemi zəbd edən mövzular. Bu nədir belə bu? Gəlməyin. Gəl, gəl, siz gəlməmisiniz. Gənclər eləməsin bunu. Siz düzgün danışın. Hadisələrə yanaşma tərzləri. Mən vaxtdan sizə qulaq asıram, amma artıq səbrim daşdı mənim. Psixologiya dəyişib, Əli. Əyidləndirəcəksən. Ağır xəstəliklə mübarizə aparan Hacı Nuranın görüntüləri. Şəkilləri cıran Elza Seyircahandan növbəti attım. Bu əsl cırılmalı bir mahnı. Gündəmin mahnısından istifadə edirik. Bunlar hamısı səhər-səhərdə.